Təşəkkür edirəm, hörmətli Məhrud bəy, mərhəmətli dostum, qardaşım. İlk növbədə əlbəttə ki, mən öz adımdan, Azərbaycan xalqının adından, Azərbaycan rəhbərliyinin adından Türk Cümhuriyyəti günü ilə sizi təbrik eləmək istəyirəm, 95 illiyi ilə. Bu çox önəmli, qavamətli bir gündür. Doğrudur, enerji baxımından bildiyimiz kimi, məsələn, ən önəmli artıq bu boru, Transanatolium Pipeline, TANAP adlandıran bir borudur. O da bir dəfəli, əgər biz söyləyək, bu cənubi dəhlizin bir hissəsidir. Ümumiyyətlə, xatırlatmaq istəyirəm ki, biz ələ bir 10 sənə bundan öncə Baku-Bilisit Ceyhan neft borunu təqdim edirik. Onun üstündə də indi qaz boruları, o cümlədən Transanatolian Pipeline, TANAP adlandıran artıq öz işini, fəaliyyətini başlayıb. Keçən ay Türkiyədə Ulduz neft qarma rodun açılışını oldu. O da gətirdi ki, Azərbaycan sarmayaları Türkiyə, yalnız Türkiyə 15 milyarda ABŞ dollara yaxın oldu. Və biz inanırıq ki, bu enerji layihələr ondan sonra da çox faydalı olacaq həm Azərbaycan üçün, həm Gürcistan üçün, həm Türkiyə üçün və davamlı olaraq Trans-Anatolian Pipeline və Trans-Adriatic Pipeline 2020-də İtaliya bazarına da Azərbaycandan istehsal olan qazı gətirə bilər.